Nizami Gəncəvi ilə bağlı sizə bir məqamı xatırladım. Nizami Gəncəvi 1141-ci ildə anadan olub və 1209-cu ildə vəfat edib. Nizami Gəncəvi Azərbaycanın ən görkəmli bir neçə şairindən biridir, klassiklərindən biridir. Yəni, Azərbaycanda kimdən soruşsan, Nizami, Füzuli və Nəsimini bir nəfəsə deyər. O, onu oxuyub, oxumuyub, məsələ o deyil. Amma Azərbaycanda hər kəs Nizaminin, Füzulinin, Nəsiminin görkəmli şair olduğunu bilir, qəbul edir. Və bu üç şair dünyaca məşhur şairlərdir. Lakin gəlin tələsməyək. İlk əvvəl Nizami Gəncəvidən danışaq. Nizami Gəncəvi 5 böyük əsər yazıb. Buna xəmsə deyilir. Niyə xəmsə deyilir? Çünki xəmsə ərəb dilində 5 deməkdir. Və Nizami Gəncəvi də bu 5 böyük əsərini ərəb və fars dilində yazıb. Və kürtlər deyir ki, bu kürtdür. Farslar deyir ki, bu farsdır. Qonşumuz olan hay ermənilərsə deyir ki, bu ermənidir. Məsələ bundadır ki, niyə Nizami Gəncəvi Gəncədə yaşayan bir şair ərəb və fars dilində yazıb? Günümüzdə ənənəvi olaraq belə qeyd olunur ki, Gəncədə o dövrdə yaşayan farslar olduqca çoxluq idi və elə bu səbəbdən də Nizami Gəncəvi həm yaşadığı regiona görə, həm günün tələbinə görə fars dilində yazıb. Gəncədə nə qədər fars yaşayırdı, yaşamırdı, bunu ayrıca müzakirə edə bilərik. Lakin gəlin sizə qəribə bir əhvalat danışım. Mən Azərbaycanda orta məktəbdə oxuduğum dönəmdə 5-ci sinifdən yuxarı 11-ci sinifə qədər ən azı ildə bir dəfə Nizami Gəncəvi ilə bağlı inşa yazmışam. Yəni, bu dövrün tələbatı idi, tələb idi. Ədəbiyyat dərsində bizə Nizami Gəncəvi ilə bağlı inşa yazılması tələb olunurdu. Yəni, dolayısıyla orta məktəbdə Nizami Gəncəvini biz yetərincə keçmişik. Bilmirəm, günümüz Türkiyəsində Nizami Gəncəvi tanınırmı, bilinirmi, orta məktəbdə keçilirmi, keçilmirmi? Və keçilərkən o, türk şairimi kimi qeyd olunur, fars şairimi kimi qeyd olunur, istəyən alta yaza bilər. Lakin biz Azərbaycanda onu bir Azərbaycan şairi kimi keçirik və ən azı ildə bir dəfə onunla bağlı inşa yazırdı. Lakin onun niyə fars dilində yazıb yazmaması ilə bağlı bizə dərsliklərdə heç nə deyilmirdi. Günümüz dərsliklərindən də xəbərim yoxdur. Lakin daha sonra müəyyənləşdiririk ki, Leyli Məcunun poemasını Nizami Gəncəviyə yazmasını Şirvanşahlar Aksitan sifariş edir və o məktubunda qeyd edir ki, Leyli Məcununu fars dilində yaraz. Şirvanşah Aksitan Nizamiyə yazdığı məktubda belə deyirdi: əsəri ərəb-fars sözləri ilə bəzəyin. Türk dilində yazmayın. Türkçəlik bizə vəfalı olmağın sifəti deyil. Bəli, Şirvanşah Nizami Gəncəviyə Leyli Məcunu yazmağı, lakin onu ərəb və fars dilində yazmağı sifariş vermişdi. Lakin bununla belə araşdırmacılar müəyyənləşdirir ki, Aksitan Nizaminin Leyli Məcunundan razı qalmamışdı. Çünki Nizami Gəncəvi bu əsərində türk sözlərində və türkizmlərdən olduqca çox istifadə etmişdi. Yəni, o gözəlliyi, cəsarəti, gücü türk sözü ilə vəsf etmişdi. Və elə bu səbəbdən də o Nizamini mükafatlandırmamışdı. İndi bunun üzərinə düşünməliyik. Nizami Gəncəviyə türk dilində yazması sifariş olunsa, türkcə yazmazdı mı? Axı o əsərlərində türkizmlərdən, türk sözlərindən istifadə etmişdi. Səlcuqlu dönəmi, Eldənizlər dönəmi və bu dönəmdə yaşayan Nizami Gəncəvi ərəb fars dilində yazır. Və deyəcəksiniz ki, Səlcuqlunu qoy bir kənara, Osmanlıdan danış, sən Azərbaycan türküsən, öz səfəvindən, qızılbaşından danış. Bildikdə Səlcuqlu dönəmində ərəb fars siyasəti olmuşdu. Lakin Osmanlı dönəmində ola bilsin ki, həmin dövrdə türk dilini təbliğ edə biləcək bir şəxs olmamışdı. Və elə bu səbəbdən də türk dili ərəb və fars dili qarşısında əzilmişdi. Və ya elə bu səbəbdən Osmanlı dönəmində olan sultanlar və Səfəvi Qızılbaş şahları bunu anlamamışdı, fərqinə varmamışdı. Yenə 14-cü əsrin sonu, 15-ci əsrin əvvəlində yaşamış bir şairdən danışaq o zaman. Teymurilər hakimiyyəti altında yaşayan Əli Şir Nəvayi. Əli Şir Nəvayi 1441-ci ildə anadan olub, 1501-ci ildə vəfat edib. Baburlar imperiyasını quran Babur Şahın çağdaşıdır. Babur Şah öz Babur naməsində qeyd edir ki, hamı onun fəaliyyətindəki qüsursuzluğa çatmağa çalışdı. Bax, Baburlar 1526-cı ildə
qurulan bir imperiyadır və 1858-ci ildə İngilislər tərəfindən süquta uğradılır. Son Babur şahı İngilislər tərəfindən həbs edilir və bir Ramazan ayında öz övladlarının ətindən şorba hazırlanıb onun qarşısına qoyulur. O, şorbanın dadına baxıb bəyənmədikdə deyirlər ki, niyə bəyənmədin şorbanı? Bu, sənin sevdiyin evlatlarının ətidir. 1858-ci ildən danışıram. Çox-çox əvvəllər deyil. Mədəniyyətin beşiyi İngiltərə və onun bir zabitinin baburları süqut etdirərkən etdiyi bir hərəkət. Lakin mövzumuz nədir? Türk dili. Bax, Babur Əlişir Nəvayini tanıyır, onu əl çatmaz bir zirvə hesab edir. Amma Babur imperiyası da ərəb fars dilindən istifadə edəcək. Düşünə bilərsiniz ki, bir Babur şahı Əlişir Nəvayini tanıyıb tanımamasının nə əlaqəsi var? Nə olsun ki, Əlişir Nəvayi adlı bir şair olub? Çox da ki şair. Şair ara, dil ara, millət ara, vətən sevgisi ara. Günümüzün deyimi ilə desən, daş atsan 50 şairə dəyər. Elə deyil? Günümüzdə də, Azərbaycanda, Türkiyədə əlini sallasan 50-si şair. Nə olsun ki? Əlişir Nəvayi bir çox kitab yazmışdı, şeirlər yazmışdı. Lakin onun bir əsəri bizim günümüzün mövzusu ilə bağlıdır. İki dilin müqayisəsi adlı əsər. Əlişir Nəvayi dövründə artıq qeyd etdiyim kimi şeir, ədəbiyyat fars dilində yazılırdı və bu olduqca böyük bir hünər hesab olunurdu. Və Əlişir Nəvayi bu kitabda qeyd edir ki, ərəb dili din dilidir və ən üstün dildir. Yəni, dolayısıyla Əlişir Nəvayi ərəb dilinin Quranın dili olduğu üçün müqayisəsini aparmır. Lakin o, türk dilini, Cağatay türkçəsini fars dili ilə qarşılıqlı müqayisəsini aparır və göstərir ki, türk dilində sözlər əslində fars dilindən daha üstündür, feillər daha zəngindir, bir çox söz fars dilindəki sözlərdən daha zəngindir və daha sonra qeyd edir ki, əslində çalışılsa, istənsə, türk dilində yazılan şeirlər fars dilindən daha gözəl olar. Düşünülür ki, o bu kitabı 1499-cu ildə tamamlayıb. 1499-cu ildə və bu kitab Şah Babura ilham verir və Əlişir Nəvayi həmçinin Osmanlı Sultanı 1-ci Süleymana da ilham vermişdi. Biz bugün fəxrlə qeyd edirik ki, 1-ci Süleymanın kitabxanasında Əlişir Nəvayinin kitabları olub. Yəni, Sultan Süleyman da Əlişir Nəvayini tanıyıb, amma biz ərəb fars dilində yazmışıq. Bir nəfər tək başına dövlət dəstəyi olmadan göstərir ki, türk dili zəif bir dil deyil, o fars dilinin qarşısında dura bilər. Bax, Mahmud Qaxşarlı yazır ki, türk dili ərəb dilinin qarşısında əzilməyəcək bir dildir və bunu hamı öyrənməlidir. Əlişir Nəvayi ərəb dilinin Quran dili olduğunu səbəbi ilə ona dəymir, müqayisə etmir, amma fars dili ilə türk dilini müqayisə edir və göstərir ki, türk dili o qədər də aciz dil deyil. 1499-cu il. Amma Osmanlı ərəb və fars dilində yazmağa davam edir. Gəlin bu fraqmenta baxaq. Soykırıma uğramış bir milletiz. Kültür soykırımına uğradık. Hafızası gitmiş. Kültür soykırımı. Alzheimer olmuş bir milletiz. Hə? Kültür soykırımı. Bəyək nə dedim? Azərbaycanda soruşsan ki, üç böyük görkəmli şair adıdır. Mütləq deyəcəklər. Nizami, Füzuli, Nəsimi. Füzuli Türkiyədə keçilir, keçilmir, bilmirəm. Dərsliklərə salınıb, salınmayıb bilmirəm. O dərsliklərdə varsa Füzuli hansı formada keçilir bilmirəm. Lakin Füzulinin Ələvilərdə 7 ulu ozandan biri olduğunu bilirəm. Ələvilər Türkiyənin tərkib hissəsi olan türklər və onlar Füzulini 7 ulu ozandan biri hesab edir. Bəyək nə dedik? Şirvanşah Nizamini mükafatını vermədi, çünki o, Leyli Məcunun əsərində türkizmlərdən istifadə etmişdi. Və görkəmli türk şairi 1480-ci ildə Kərbalada anadan olub və 1556-cı ildə də Kərbalada vəfat edib. Və türk dünyasının dahi şairlərindən biri ərəb dilində, fars dilində yazıb və türk dilində yazıb. Və türk dilində yazdığına görə çox acınacaqlı bir həyat çəkib. Dəyərləndirilməyib. Kərbala ərazisini
Osmanlının tutmasından sonra Sultan Süleyman'a bir qəsidə yazır. Sultan Süleyman onu ayda 9 axça maaşa bağlayır. Hə? Sonunda axır ki türk dilində yazan bir şairə dəstək olan bir sultan oldu, hə? Oldu mu? Yox. Füzuliyə həmin 9 axçalıq maaş verilmir və bunun üzərinə şikayətnamə əsərini yazır. Və orada bir fayda var. Salam verdim, rüşvət deyil deyə alınmadı. 1500-cü illərdə yazır. Salam verdim, rüşvət deyil deyə alınmadı. Və gəlirik 2024-cü il türk dünyasına. Salam veririk, rüşvət deyil, alınır. Bunu düşünək, bunu qoyuruq bir qırağa. Füzuliyə 9 axçalıq bir maaş yazılır və verilmir. 9 axça nə qədərdir? 9 axça nedirdir? Birinci Sultan Süleymanın hakimiyyəti 1520-ci ildə başlayır və 1566-cı ildə bitir. Mənimsə axçanın dəyərləndirməsi dönəmi 1630-cu illərə aiddir. Bu dövrdə nə qədər inflyasiya olub, pul dəyərdən düşüb, bu ayrıca araşdırıla bilər. Lakin 1630-cu ildə bir yeniçəri, ən aşağı qədəmədə olan bir yeniçəri 2-3 axça günlük alır və ən üst yeniçəri isə 9-10-12 axçaya qədər günlük maaş alır. Yəni, bir yeniçəri 2 axça günlük alırsa, demək ki, o bir ayda 60 axça alır. 3 axça alırsa günlük, demək ki, bu zaman bir yeniçəri aylıq 90 axça alırdı. Lakin xatırladım ki, yeniçəri maaşı aylıq olaraq hesablanmırdı, o dövrdə 3 aydan bir hesablanırdı. 3 ayda bir verilən bu maaşa ülfə deyilirdi. Ülfə məsələsi ilə də bağlı qarşıda bir ayrıca danışacaq. Amma biz ümumilikdə nəyi müəyyənləşdirdik? 1630-cu illərdə bir yeniçərinin günlük maaşı 2 və 10-12 axça arasında dəyişirdi. Və 1530-larda 1-ci Sultan Süleyman Füzuliyə 9 axçalıq bir maaş yazdırmışdı və o maaş da verilmədi. Mənim ədəbiyyatı sevməm uşaqlıq illərimə gedir. 4-5 yaşında Nizamini, Füzulini, Nəsimini, Səməd Vurğunu tanımışam. Babam onlardan mənə şeirlər əzbərlədirdi və mən 4-5 yaşında xəyallarımda Nizami Gəncəvini düşünürdüm, Füzulini düşünürdüm. Düşünürdüm ki, onlardan böyük adamlar olmayıb. Təbii ki, onlar olduqca böyükdür. Lakin daha sonra müəyyən oldu ki, Füzulinin salamını almayıblar ki, rüşvət deyil. Nizaminin salamını almayıblar ki, rüşvət deyil. Başa düşürsünüz? Hə? Osmanlı kültürü, Səfəvi kültürü, kültür soyqırımı, 9 axça. Füzuliyə 9 axça maaş yazılıb və verilməyib. Yenə deyirəm, məsələ Osmanlı, Səfəvi deyil, Səlcuqlu deyil. Bunlar türk imperiyalarıdır, bizimdir. Amma doğrusu ilə və yanlışı ilə o böyük imperiyalardan niyə paramparça olduq? Hə? Niyə paramparça olduq?